Slava Ukrayna! Bu kadrlar arasındaki oxşarlıq yalnız vizual deyil, həm də məqsədlidir. Avropa Parlamentinin Ermənistanın başnazirini belə səmimi və isti qarşılaması, onu ayaqüstü alqışlaması Paşinyanın simasında Cənubi Qafqazda yeni Zelenski düzəltmək cəhdləridir. Bunu biz yox, elə Ermənistan siyasətçiləri deyir. Ermənistan Parlamentinin Ermənistan fraksiyasından olan deputatı Armen Rüstəmyan Avropanın ikiyüzlü siyasətindən danışaraq Paşinyan onların maraqlarına cavab verdiyi müddətcə alqışlanacaq söylüyüb. Nikol Paşinyanı orada ayaqda sürekli alqışlarla qarşıladılar. Buna qədər yalnız Zelenski belə alqışlanmışdı. Başqa sözlə aydın olur ki, regionumuzda onlar bizim üçün kədərli nəticələri ilə yeni Zelenski görürlər. Rüstəmyan ölkənin xarici siyasətini də tam biabırçılıq adlandırıb. Hazırda İravanın nə gündəliyi, nə də doktrinal əsası var. Bugün Rusiya yönümlü, sabah Qərb yönümlü mövqedən danışmaq olmaz. Bu yolla bütün tərəfdaşlarınızı və müttəfiqlərinizi itirə bilərsiniz. Elə təəssürat yaranır ki, onlar xarici siyasətlə məşğuldurlar. Ancaq əsas dövlət maraqları gündəmdə deyil. Strasburgda onların xoşuna gələni söylüyün. Moskvaya gedin və Moskvaya uyğun gələni söylüyün. Tehran və Vaşinqtonda da bunu edin. Bu yolla biz bütün mümkün dostlarımızı itirəcəyik deyə erməni parlamentari bildirib. Yəni Ermənistanın baş naziri siyasətinin yönünü həmin vaxt əsən küləyin istiqamətinə uyğun dəyişir. Politoloq Orxan Amaşov deyir ki, Paşinyana hazırda qərbdən gələn dəstək onun öz ölkəsini Rusiya təsirlərindən xilas etməsi istiqamətində attığı addımlara dəstək anlamı daşıyır. Avropa İttifaqı qərb böyük ölkədə Cənubi Qafqazda erməni mərkəzli siyasət həyata keçiribdir. Əgər söhbət Azərbaycan-Ermənistan sülh müqaviləsi ətrafında olan danışıqlarda gedirsə, İndi isə nisbətən Paşinyan mərkəzi siyasətə keçirirlər. Və bu dəstək ona imkan verir ki, Paşinyan öz daxili auditoriyası qarşısında deyə bilsin ki, mənim həyata keçirdiyim bu siyasət qərb tərəfindən alqışlanılır, ölkəmiz düzgün istiqamətə gedir və bu onun legitimliyini daha da artırır. Lakin bu dəstək Azərbaycan-Ermənistan sülh prosesinə mənfi təsir etməli deyil. Təsir olsun ki, təsir edir. Çünki Paşinyana verilən dəstək həm Ermənistanın təhlükəsizliyi ilə bağlıdır, həm də ki, Azərbaycan-Ermənistan danışıqlarında Qarabağ ermənilərinin qeyd-şərtsiz geri dönüş məsələsi üzərində qurulubdur. İkinci element çox lazımsızdır, çünki onun nəticəsi olmayacaq. Birinci element isə anlaşılandı. Ermənistan öz seçimini edib böyük ölçüdə. Bu seçim ağır seçimdir. Rusiya buxovundan çıxmaq çox çətindir. Bu buxovdan çıxmağın ən optimal yolu Azərbaycanla sülh müqaviləsi, Türkiyə münasibətlərinin normallaşdırılmasıdır. Əgər Avropa İttifaqı bu istiqamətdə Paşinyana yardım edə bilərsə, bu zaman işler daha müsbət istiqamətdə cərəyan edə bilər. Yəni, hadisələr daha müsbət istiqamətdə cərəyan edə bilər. Bu baxımdan Paşinyanın ölkəsi təhlükəsizlik sistemi baxımından ifrat dərəcədə pis vəziyyətdədir. Təhlükəsizlik riski orada çox böyükdür ölkə üçün. Ölkə müxtəlif güclərin poligonuna çevrilibdir. Və bu vəziyyətdən çıxış yolu Azərbaycanla sülh müqaviləsidir. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyan həm də dırnaqarası kilsə və cəmiyyət qarşısında müstəsna xidmətlərinə görə cəngavər titulu ilə təltif edilib. Yaxın şərqdə baş verənlərə, Ukraynada davam edən müharibəyə, hətta Ermənistanın Fransadan silah alaraq yeni savaş xəyalları qurduğu və hələ də sülhə doğru cəsarətli addım atmadığı bir vaxtda Roma papasının bu jesti nə ağla, nə də məntiqə sığır. O ki, qaldı Paşinyanın təltif olunduğu titula, bu 9-cu Piyin Böyük Xaç Cəngavər Ordenidir. Titulu erməni başnazirə bu ölkədə diplomatik fəaliyyətini başa vuran Vatikanın arxiyepiskopu təqdim edib. 1847-ci ildə Papa 9-cu Piya tərəfindən təsis edilmiş orden, kilsə və cəmiyyət qarşısında xidmətlərə görə müqəddəs taxt tacda akreditə olunmuş diplomatlara, dövlət xadimlərinə, səfərə gələn dövlətlərin nümayəndələrinə və ya monarxların Papaya göstərdikləri xidmətlərə görə verilir. 9-cu Piyin ordeni cəngavər ordenləri arasında 3-cü yerdədir.